Mənə həmişə elə gəlir ki, biz dünyaya gözümüzü açanda qulağımıza bir inilti səsi gəlirdi. O inilti səsi dünyanın altda birini tutan Böyük Sovet İttifaqının iniltisi idi. Biz uşaqlığımızı o nəhəngin ölümünü seyr eləyə keçirirdik. Əzəmətli bir imperiya gözümüzün qabağında can verirdi. Bizim babalarımızı güllələyib, atalarımıza özü atalıq eləyən bir imperiya. Biz o imperiyanın son beşikləri idik. Mən də o son beşiklərdən biri idim. Mən də dünyaya gözümü sonuncu Sovet balalarından biri olaraq açmışdım. Nə qədər təəccüblü görünsə də mən Oktyabrat andını çox ürəkdən içmişdim. Volodya Ulyanovun qıvrım telli bir uşaqlığının şəkli vardı. O döş nişanın çox sevə-sevə bağlamışdım. Stalinli, atam, babam bilmişdim. Bu mənim üçün doğma insanlar idi. Və qarşımda məni belə bir həyat gözləyirdi. Mən böyük bir ölkənin ləyaqətli vətəndaşı olaraq böyüyəcəm. Ən böyük dərdi daha çox elm öyrənmək, daha çox kitab olan, oxumaq olan bir vətəndaşı. Amma qəfildən hər şey dağıldı. Bircə ilin içində bizə öyrədilən bütün dəyərlər təhqir olunmağa başladı. Bizim dərsliklərimizdə kommunizmi, partiyanı, Lenini öyən şeirləri, o səhifələri cırıb çıxartdılar. Otaqlarımızda dünənə qədər pərəstiş elədiyimiz insanların portretlərini yığışdırıb apardılar, büstləri sındırdılar. Bizə o günə qədər doğmalaşdırılan, sevdirilən bütün dəyərləri bizə indi unutturmağa çalışdılar. Və biz çox dəhşətli, çox qorxunc bir boşluqla üz-üzə qaldıq. O boşluğun acısını biz sonralar yaşayacağıq. Amma hamısı bu deyildi. Bir neçə il keçdi, biz ikinci dəhşətli bir boşluqla üz-üzə qaldıq. O boşluğu, o keçid dövrünün gəncliyi yox, məhz qaçqın gənclik bilir. Biz indi böyüdüyümüz torpaqlardan qaçırdıq. Bilirsiniz, torpaq heç vaxt quru yerə vətən olmur. Onu vətən eləyən orada yaşananlardır, oradakı keçmişdir. Böyüdüyümüz evdir, hələ də burnumuza gələn qoxulardır. Nifrətimizi, sevgimizi bölüşdüyümüz insanlardır. Bizlə birlikdə böyüyən hansısa bir ağacdır. Yaşadığımız olan hansısa bir tikilidir. Doğmamızı bastırdığımız məzardır. Biz onların hamısını itirib gəldik. Amma məsələ orasındadır ki, bizim bu mənəvi itkiləri düşünmək lüksümüz yox idi. Biz o qədər səfalət içində yaşayırdıq ki, bizim ən böyük dərdimiz çörək dərdi idi. Bizim ən böyük dərdimiz oxumağa çalışdığımız çadır sinifləri nə ilə isitməyimizin dərdi idi. Səhərlər yuxudan oyananda yataqlarımızın qrov altında, su içində görmək idi. Biz ona görə hələ gələcəkdə yenə dəhşətli qorxusunu yaşayacağımız o boşluğu hiss eləmirdik. Biz o boşluğu anlamayacaq qədər uşaq idik və öz dərdimizlə baş-başaydıq. Bu həyat 14 il çəkdi. 14 ilin ərzində mənim yaşıdlarımın çoxu, yəni mənlə o həyatı, o düşərgə həyatını paylaşanların çoxu oğurluğa qurşanan da oldu. Çox gözəl istedadı, oxumaq bacarığı olduğu halda çörək dərdinə gedən, alverə gedən, işləməyə məcbur olan, ərə gedənlər oldu. Və o gənclik itdi. O gəncliyin, o nəslin arasında ən çox bəxti gətirən bəlkə də mənə. Yəni o həyat üçün, o səfalətlə keçən illər üçün lüks olan şeyləri yaşadım. Paytaxta gəldim, ali məktəb bitirdim, yazar oldum. Yaşıdlarım da var. Yəni o həyatı mənlə bölüşüb, sonradan o həyatdan çıxan insanlar var. Onların arasında rejissor da var, fikir adamı da var, solçu da var, inqilabçı da var. Və bəlkə də biz, bilmirəm, bəlkə də gələcəkdə böyük adamlar da ola bilərik. Bəlkə də dünyaya ciddi fikir təqdim eləyə bilərik. Bəlkə də dünyaya gözəl əsərlər təqdim eləyə bilərik. Çox iş görə bilərik. Amma biz ən vacib şeydən məhrunuq. Bizim keçmişimiz yoxdur. Bu çox dəhşətli bir şeydir. Sizin hamınız bəlkə də səhər tezdən oyananda 20 il bir ev yaşadığınız, yaxın yaşadığınız qonşunuza salam verirsiniz. 20 ildir gözünüzün qabağında böyüyən bir ağac var. 10 il getdiyiniz məktəb var. Mən 6 orta məktəb dəyişmişəm. Mənim bugün bir dənə də sinif yoldaşım yadımda deyil. Çünki mən onların heç birinə öyrəşə bilməmişəm. Bir ildən, il yarımdan sonra mən həmin məktəbdən ayrılmışam. Çünki bizim həyatımız köçə-köçlə keçirdi.
Təşkilatçılar məndən biz söhbət eləyəndə dedilər ki, bizə uşaqlıq şəkillərini ver. Amma mənim 18 yaşımdan o yana bir dənə şəklim yoxdur. Çünki onlar hamısı bizim torpaqlarda qaldı. O həyatı yaşadığımıza dair bir dənə əşya yoxdur ki, sübut eləsin ki, biz doğrudan da orada yaşamışıq. Biz şəkil anlamında belə keçmişimizi itirmişik. Və o bizim toparlanmağımız, özümüzə gəlməyimiz 14-15 il çəkdi. Bugün bizim 30 yaşımız var. O gənclik, bizim ömrümüzün o gözəl çağı, gənclik səfalətdə, itkilərdə, ağrılarda itib aradan yox olub getdi. Bu şəkillər mən yaşadığım, böyüdüyüm çadır şəhərciyindən çəkmişəm. O çadır şəhərciyi bir neçə il əvvəl dağıldı. Oranı ləğv elədilər və insanları abad evlərə köçürtdülər. Mən ora jurnalist kimi getmişdim reportaj hazırlamağa. Getdim və gördüm ki, insanları köçürəndən sonra o çadır şəhərciyin məhv eləmək, yandırıb bir saatın içində ləğv eləmək üçün bir dənə kibrit çöpü bəs elədi. Mənim ömrümün 4 ilini keçirdiyim bir şəhəri, o keçmişimi bir kibrit çöpü ilə yandırdılar. Mən orada heç bir xoş gün yaşamamışam. Amma o şəhərin məhv olmağı məni çox ağrıtdı. Çünki o mənim keçmişim idi və o da belə yox oldu. Mən bir dəfə bir filmə baxdım. Film 50 yaşlarında bir kişinin həyatından idi. O bir gün evə gəlir və evdə balaca bir uşaq görür, oğlan uşağı. Məlum olur ki, oğlan uşağı onu unutmaq istədiyi, sevmədiyi, həmişə yadından çıxartmağa çalışdığı uşaqlığıdır, keçmişidir. Və o öz uşaqlığını evdən qovmaq istəyir, onu unutmaq istəyir, ondan yaxasını qurtarmaq istəyir. Amma onun uşaqlığı, o balaca oğlan uşağı ondan əl çəkmir. Və filmin sonunda kişi qollarını açır və oğlan uşağını qucaqlayır. Öz uşaqlığını bağrına basır. Hamı mənə təəccüblə deyir ki, necə ola bilər ki, 30 yaşında, ağlı başında olan bir qadın 50 milyonların qanına batmış imperiyanın həsrətini çəksin, Sovet İttifaqının həsrətini çəksin. Mən Sovet İttifaqının həsrətini çəkmirəm, mən imperiyanın həsrətini çəkmirəm, mən uşaqlığımın həsrətini çəkirəm. Mən uşaqlığımı bağrıma basmaq istəyirəm, amma mənim uşaqlığım yoxdur. Mənim qucaqlaya biləcəyim bir uşaqlığım yoxdur. Bu çadır şəhərciyində doğulmuş sonuncu uşaqdır. Onun adı Nuridir. Mən o uşağa xoşbəxtlik arzulayıram. Boyunu keçmiş olsun. Sağ ol.